Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Ukrayna'nın Donetsk vilayetinin Bakhmut şəhərində dinç əhaliyə yardım edən Amerikalı könüllü həkim Pete Reed halaç olub. Report xarici kütləvi informasiya vasitələrinə istinadən xəbər verir ki, o mülki şəxslərə tibbi yardım göstərərkən öldürülüb. Amerika Birleşmiş Ştatları Dövlət Departamenti məlumatı təsdiqləyib. Qeyd edək ki, Bakhmutda şiddətli döyüşlər gedir.